Ermenistan'ın sivilleri hedef aldığı saldırılar devam ediyor. Haberlerimizi de verdik. Ermenistan füzeler kullanıyor. Peki savaş suçlarına karşı hangi yasal adımları atıyor Azerbaycan? Ermenistan nasıl cezalandırılacak? Osman Girgin bugün bir özel röportaj yaptı. Azerbaycan Başsavcısı Kamran Aliyev'le konuştu. Bu soruları sordu. Özel röportaj geliyor ekrana. Azerbaycan'dan, Bakü'den herkese merhaba. Hoş geldiniz Haber Global'e bir kez daha. Bir özel röportajda daha karşınızdayız. Bildiğiniz gibi Bakü'de Azerbaycan'ın dört bir yanında vatan muharebesi olarak adlandırılan bu Karabağ'daki çatışmalar artık bir aylık bir süre geride kaldı. Hızlı bir ilerleme var. Pek çok kent işgalden azat edildi, kurtarıldı. Ama bugüne kadar konuştuğumuz meselelerin tamamı ya sahadaki ilerleme ya da diplomasi masasındaki hareketlilikti. Şimdi bugün farklı bir özel röportajla karşınızdayız. Bildiğiniz gibi bu bir ayı geride bırakmışken çok sayıda sivillere yönelik Ermenistan'ın saldırıları var. Dolayısıyla uluslararası hukukta bir savaş suçu da aynı zamanda işleniyor. Dolayısıyla Bakü yani Azerbaycan bundan sonra hangi adımları atılacak? Hem ulusal hem de uluslararası arenada bu yapılan savaş suçlarına, sivillere yönelik saldırılara ilişkin. Bununla ilgili de Azerbaycan'daki en önemli isim Azerbaycan Başsavcısı Sayın Kamran Aliyev özel röportajda kırmadı bizi. Bugün bizlerle birlikte Sayın Başsavcısı. Savcı hoş geldiniz Haber Global'e. Teşekkür ederim. Öncelikle başınız sağ olsun. Pek çok sivil hayatını kaybetti ilk andan itibaren ve hala o acı var. Aslında Bakü'de, Gence'de, Berde'de, Azerbaycan'ın tamamında neredeyse kiminle temas etsek bir anda sevinç var. Silahlı kuvvetlerin ilerlemesiyle alakalı. Diğer tarafta da sivil kayıplarıyla ilgili tabii ki bir hüzün var. Başsağlığını bir kez daha tekrarlıyorum hem size, sizin nazarınızda tüm Azerbaycan halkına. Bir genel değerlendirme almak isterim. 27 Eylül'den bugüne kaç şehit var? Sivil yerleşim yerlerine yönelik ne kadar saldırı düzenlendi? Bir bilançoyu paylaşabilir misiniz bizimle? Bəli, mümkündür. Teşekkür ederim. Tamamıyla doğru qeyd etdiniz. Elbette Azerbaycan bir taraftan bugün sevinir. Çok sevinirik. Bizim ərazilərimiz, işgal olmuş ərazilərimiz azad olunur. Rayonlarımız azad olunur. Her gün yeni haberler alırıq biz. Cəbhəmizin, bizim milli ordumuzun cəbhədə uğurlarıyla bağlı. Bu bizi təbii ki çok sevindirir. Bizim Sayın Cumhurbaşqanımız Cənab İlham Əliyevin de qeyd etdiyi kimi bizi en çok üzən insan işçiləridir. Xüsusən dinc əhaliyə qarşı törədilən cinayətlərdir. Təbii ki, dinc əhaliyə, mülki əhaliyə qarşı belə cinayətlərin törədilməsi yol verilməzdir. Bu terror hücumlarıdır bizim dinc əhaliyə qarşı. Həm dinc əhaliyə qarşı, eyni zamanda bizim strateji obyektlərimizə qarşı, o cümlədən məlumatınız olduğu kimi, Bakı, Tbilisi, Ceyhan kimi strateji bir obyektə qarşı törədilən cinayətlərdir. Təbii ki, biz çalışırıq ki, dövlət olaraq Azərbaycan hükümeti elinden geleni edir ki, bizim dinc əhali arasında bu belə deyək, zədə çəkənlərin sayı az olsun. Ve bütün bunlara baxmayaraq bu günə, deməli 27-si sentyabrdan bu günə 91 nəfər şəxs artıq həlak olmuşdur. Onların təəssüflər olsun ki, içərisində azyaslı uşaqlar da vardır, qadınlar da vardır, yaşlı deməli şəxslər də vardır və 400 nəfər şəxs müxtəlif dərəcəli xəsarətlər almışlar, bədən xəsarəti almışlar. Onların vəziyyəti müxtəlif qaydadadır. Yəni reanimasiyada olanlar da var və hal-hazırda onların da həyatlarını xilas edilməsi üçün bizim həkimlər tərəfindən əllərindən gələn edir. Təbii ki, çoxlu sayda evlər dağıdılmışdır, evlərə ziyan vurulmuşdur, eyni zamanda qeyri-yaşayış sahələri dağıdılmışdır və bunların da hamısı tərəfində belə hesabatı aparılır, sənədləşmələr aparılır. Məqsəd də gələcək təbii ki, Ermənistan tərəfinə qarşı iddiaların qaldırılmasından ibarətdir. Uluslararası savaş suçu olacaq mı, olmayacaq mı ona da gələcəm amma pek çok kent son olarak Berde'ye yapılan saldırı, 21 kişi son saldırıda son açıklanan rakamlara göre hayatını kaybetti. Ulusal bazda bunun cezası nedir? Bu bir savaş suçu mu? Deməli, mən qeyd edim, biz təhlil aparmışıq, bayağı biz mətbuat konferansında biz bunu qeyd etdik. Adətən Azərbaycanın sivil əhalisinə qarşı törədilən cinayətlər, terror aktlarındakı zərbələri birbaşa Azərbaycan ordusunun cəbhədəsi uğurları ilə bağlıdır. Əgər Azərbaycan ordusu cəbhədə bir neçə kəndi, rayonu, ərazini azad edirlərsə, artıq biz gözləyirik ki, Ermənistan cəbhə boyu bizim milli ordu qarşısında tab gətirməyərək
qisası bizim dinc əhalidən çıxacaqdır. Təbii ki, bu həm beynəlxalq hüquqda, həm bizim yerli qanunlarla bu çox ağır cinayətlərdir və hesab edirəm ki, Ermənistan hakimiyyəti, Ermənistan rəhbərliyi bu cinayətlərə görə məsuliyyətə alınacaqlar. Hansı növ, hansı qaydada? Bunun yolları müxtəlifdir, hüquqi mexanizmləri müxtəlifdir, amma bir suala mən tam əminliklə cavab verə bilərəm ki, onların məsuliyyətə alınması təmin ediləcəkdir. Peki uluslararası alanda hangi adımlar atılacak? Örneğin Lahey'deki mahkemeye başvurmayı düşünüyor musunuz ya da başvuruldu mu? Hangi adımlar atacak bundan sonra bakıyor? Bunun bir savaş suçu olduğunu dünyanın tanıması için. Beynəlxalq sahədə siz yəni nəzərdə tutursunuz. Bunlar əgər bizim öz qaxlı qanunlarımızla biz bunları məsuliyyətə burada gəlb edilməsi onda beynəlxalq sahədə bizim digər ölkələrdə, hansı ölkələrdə bu cinayəti törətmiş şəxslər biz müəyyən edəcəyik, hansılar, hansı ölkədə varlarsa, biz həmin ölkələrdən onların Azərbaycanın ekstradisi olması üçün üzərində işləyəcəyik. Və yaxud başqa bir mexanizm də var ki, beynəlxalq tribunalının yaradılması onların bu müharibə cinayətlərinə görə məsuliyyətə cəlb edilməsi üçün. Necə ki, bu son 10 illiklər ərzində keçmiş Yugoslaviya ərazisində belə hallar mövcud oldu və tribunallar yaradıldı və hərbi cinayət törətmiş şəxslər məsuliyyətə cəlb edildilər. Bu suçlardan bir tanesi de aslında misket bombası, yasaklı bir bomba bildiğimiz gibi. Bütün dünyada yasaklandığı konuşuluyor ve fakat hala Azərbaycanın tüm kentlerinde bu saldırılar devam ediyor. Bununla ilgili hangi adım atılacak? Nasıl bir suç bu? Deməli, mən qeyd edə bilərəm ki, bu Ermənistan hakimiyyətinin mahiyyətindən xəbər verir. Həmin işğal olmuş Darğı Qarabağın ərazisində yerləşən orada neçə illərdir belə deyək, fəaliyyət göstərən, qanunsuz fəaliyyət göstərən hakimiyyətin mahiyyətindən xəbər verir. Bunun hüquqi tərəfindən başqa bunun mənəvi məsuliyyəti də var bu məsələnin. Dinc əhaliyə qarşı, gecə yatan vaxtı, uşaqlara qarşı, 1-2 yaşlı uşaqlara qarşı belə dağıdıcı bombalardan istifadə etmək və yaxud o özü çox ağır cinayətdir. Bunun mənəvi tərəfi də vardır ki, belə şəxslər hakimiyyətdə ola bilməzlər. Bu kimi şəxslər bu kimi cinayətləri və digərlərinə də qarşı törədə bilərlər. Yəni, bunlar hər şeyə qadirdirlər. Bunlar neçə illər ərzində Azərbaycana çox ziyan vurublar və indi də bu dinc əhaliyə qarşı. Qalı beynəlxalq hüquqda bu kimi dağıdıcı bombaların istifadə edilməsi, təbii ki, bu kimi dağıdıcı bombaların istifadə edilməsi gələcəkdə həmin şəxslərin həm ekstradis edilməsi, həm məsuliyyətə alınması üçün daha demək mümkünsə bizim silahımızı daha güclü edir. Yəni, bu silahlardan istifadə edilməsi bilməni olaraq heç bir dövlət tərəfindən qəbul edilmir. Heç bir özünə hörmət edən beynəlxalq qurum tərəfindən qəbul edilmir. Məlumatınız olduğu kimi, hətta dünənləri həm beynəlxalq Amnesty International və beynəlxalq deməli, Human Rights Watch təşkilatları da bu dağıdıcı bombanın, kaset bombalarının istifadə etməsini təsdiq etdilər və bunu pislədilər. Bu hesab edirəm ki, çox ciddi bir mesajdır. Şimdi uluslararası sahada, uluslararası hukukta bununla ilgili adım atmak kadar bir de delil göstermek var. Şimdi biz görüyoruz, temas ediyoruz, dokunuyoruz insanlara ama mahkemeye vereceğiniz deliller arasında neler var? Bugüne kadar hangi deliller birikti yaklaşık bir aydır sürede? Dəlil üçün bizdə kifayət qədər faktiki materiallar var, yəni foto şəkillər var, video şəkillər var, şahid ifadələri var, məhkəmə tibbi ekspertizasının rəyləri var, məhkəmə trasoloji, məhkəmə kriminalistik, ballistik ekspertizaların rəyləri var, adiyyəti məsul olan dövlət qurumlarının rəyləri, aktları var, Müdafiə Nazirliyinin və digər hərbi strukturların deməli, radar sistemlərindən götürülmüş məlumatlar var. Bizim tərəfdaşlarımız, bizlə əməkdaşlıq edən bizim həmkarlarımız xaricdə, digər ölkələrdə, onlar tərəfindən bizim xahişimiz əsasında, bizim sorğumuz əsasında toplanmış sübutlar var. Yəni, mümkün olan sübutlar, toplanılır, dəlillər və bunlar hamısı təqdim olunacaqdır. Şimdi bu işlənən pek çox suç var. Siz az öncə bahsettiniz. Birleşmiş Milletler gündeminə gələcək mi peki? Bununla ilgili bir çaba olacaq mı? Mümkündür. Mümkündür. Bəli, Birleşmiş Milletler Təşkilatının Təhlükəsizlik Şurası vasitəsindən bu məsələni biz gündəmə çıxaracaq. Onu da planlaşdırdıq. İşin bir tarafında bir de haksızlığa karşı susmak var. Bir gazeteci olarak da en fazla şahit olduğumuz konulardan bir tanesi, işte sivillere yönelik gün aşırı bir saldırı yapılırken dünyanın buna sessiz kalması. Bu da aynı zamanda bu suça ortak olmak değil mi? Bununla ilgili bir adım olacak mı? Siz tamamıyla doğru deyirsiniz. Bu məsələnin bir hüquqi tərəfi var, bir de siyasi tərəfi var.
Mən hesab edirəm ki, bu kimi cinayətlərə, bu sivil əhaliyə qarşı törədilən bu cinayətlərə qarşı öz səsini çıxartmamaq, səsini ucaltmamaq, bunu qınamamaq, bunu pisləməmək, bu özü bir cinayətdir. Yəni, bu bəşəriyyət, çünki bu bugün tək Azərbaycandan, Azərbaycan ərazisindən, Gəncədən, Bərdədən söhbət getmir. Əgər bu kimi hərəkətlər cəzasız qalsa, bu gələcəkdə dünyanın istənilən bir ölkəsində, istənilən bir nöqtəsində baş verə bilər. Və buna görə də təsadüf deyil, hüquqşünaslar, alimlər, siyasətçilər bu cinayətləri müharibə cinayət, bəşəriyyət əleyhinə olan cinayət adlandırıblar. Çünki bu cinayətlərin obyekti, bu cinayətlərdə nəticəsində vurulan ziyan yalnız Azərbaycanın sivil əhalisi deyil, bu ümumiyyətlə bəşəriyyət əleyhinədir. Bu çox təhlükəli bir tendensiyadır. Mən açıq bəlkə də hələ ki dünya ictimaiyyəti, dünya dövlətləri, nüfuzlu beynəlxalq qurumlar hələ ki bunun təhlükəsini başa düşmürlər. Amma mən bir hüquqşünas kimi deyirəm ki, bu çox təhlükəli bir tendensiyadır. Bu kimi hərəkətlərin vaxtı qarşısında olmalıdır. Ermənistana vaxtında dayan deyilməlidir. Ermənistan hakimiyyətindən, Ermənistan hökumətindən, Paşinyan hökumətindən buna görə çox ciddi İradlar ileri sürülməlidir. Bunların hərəkətləri dayandırılmalıdır. Hər şəkildə bu çox ciddi nəticələrə səbəb ola bilər. Şimdi siz aynı zamanda biliyoruz ki, dünyadaki meslektaşlarınıza, dünyadaki mevkidaşlarınıza bu delilleri gönderdiniz. Bu saldırılara ilişkin bir briefing verdiniz. Pek çok belge gönderdiniz. Bir yanıt oldu mu? Geri dönüş oldu mu? Ne diyorlar size? Bizim həmkarlar bizlə əməkdaşlıq edirlər, müvafiq sənəd sorğularımıza cavab verirlər. Amma bir deyim ki, bu bir qədər hüquqi məsələlər bir qədər vaxt aparan məsələdir. Biz bunu da nəzərə almalıyıq. Çünki bu sübutların toplanmasıyla bağlıdır. Müvafiq qanunların tələblərinə uyğun toplanmalıdır. Hər əldə olunan sənədi biz belə deyək, ifadəni bir sübut kimi qəbul edə bilmərik. Yəni sübutların doğruluğu, onların mötəbərliyi var. Onlar hamısı araşdırılır və bu bir qədər vaxt aparacaq, amma hesab edirəm ki, ən əsası indiki mərhələdə həmin sənədlərin, sübutların düzgün toplanmasından ibarətdir. Şimdi az önce uluslararası hukukta bunun bir suç olduğuna değindiniz. Görünen köy zaten kılavuz istemiyor. Aşikar yapılan sivillere yönelik saldırılar. Bir taraftan da bir insani ateşkes durumu var. Ama bu tam 3 kez ihlal edildi ve görünen o ki ihlal edilmeye de devam edecek. Bunu o savaş suçlarından ziyade ayrı bir yaptırımı var mı? Yani imzalanan ya da sözleşilen bir anlaşmanın, bir insani ateşkesin ihlali için bir yaptırım var mı uluslararası hukukta? Deməli, ateşkeslə bağlı çox bir maraqlı məsələdir. Mən bir qədər tarixə getmək istəyirəm. Mənim fikrim, şəxsi fikrim ondan ibarətdir ki, Ermənistanın ümumiyyətlə atəşkəs barədə fikri yoxdur. Onlar həmişə daim tarix boyu bu atəşkəsi özlərinin maraqlarının təmin olunması üçün, özlərinin istədiklərinə nail olması üçün bir vasitə kimi istifadə ediblər. Qısa bir 1992-ci ildə Şuşa işğal olunan zaman Şuşanı bunlar işğal etməzdən qabaq İranda, Tehranda, o vaxtki Azərbaycan rəhbərindən Ermənistan rəhbəri arasında bir müqavilə sənəd imzalandı, atəşkəs barədə. Növbəti günü onlar Şuşanı işğal elədilər. Və onun kimi Azərbaycanın işğal olunmuş indiki hansı ki Azərbaycan ordusu cənab prezidentin rəhbərliyi ilə Ali Başkomandanın rəhbərliyi torpaqları azad edir. Həmin rayonların hər biri işğal olunmazdan əvvəl sülh daha doğrusu sürtdük, daha doğrusu atəşkəs elan olunurdu. Sənəd imzalanırdı, növbəti günü, ondan sonrası günü rayonları bunlar işğal edirlər. Yəni həmin siyasəti indi davam etdirmək istəyirlər. Yəni atəşkəs deyirlər, amma əsl həqiqətdə atəşkəsdən istifadə edib öz pozisiyalarını, öz mövqelərini möhkəmlətmək məqsədi daşıyır. Şimdi biz bugünü konuşuyoruz ama belki de kime dokunsak burada herkes şunu söyledi. 30 yıllık şehitlerimiz var. 30 yıldır bu acıyı çekiyoruz ve biz şehit olup geldik ya da gazi olup geldik. Şimdi çocuklarımız o toprakları geri almak için savaşıyorlar. Yani bu 30 yıllık hasret, 30 yıllık katliam ve soykırım Hocalı başta olmak üzere. Bütün bu 30 yılı düşündüğümüz zaman nasıl bir takvim işleyecek hukuken? Neler yapılacak? Bugüne kadar hangi adımlar atıldı? Bundan sonra ne atılacak? Sadece bugünü değil, tarihi de konuşalım istiyorum biraz. Deməli, həmin onunla bağlı təəssüflər olsun ki, 90-92-ci illər Azərbaycanda, belə deyək, 92-ci illər ərzində bu sahədə lazım olan adımlar, sənədləşmələri, mən deyədim, kifayət qədər, lazımı qədər aparılmamışdır. Bilir ki, çox bizim əhali əziyyət çəkmişdir və 20
7 ildən artıq 28 ildir ki bizim əhali qaçqın düşmüş, öz doğma torpaqlarından didərgin düşmüşlər. Müxtəlif Bakıda, Azərbaycanın müxtəlif rayonlarında yerləşmişlər. Azərbaycanın o rayonu, o ərazisi yoxdur ki, orada məcburi köçkünlər olmasın. Təbii ki, bu böyük bir zərbə dəymişdir, amma biz bununla da bağlı artıq bayaq qeyd oldu, işğal olmuş ərazilərlə də bağlı yeni istintaq hərəkətləri aparacağıq, yeni sübutlar toplayacağıq və bütün yeni qeyd edirəm ki, vasitələrdən istifadə edəcək. Məlumunuz olduğunuz kimi 26 oktyabrda biz artıq insan hüquqları üzrə Azərbaycan hökuməti insan hüquqları üzrə Avropa Məhkəməsinə müraciət edibdi. Ermənistana qarşı bu konfliktlə bağlı, hərbi toqquşmalarla bağlı təminat tədbirlərini görməsi üçün və gələcəkdə bizim hər bir vətəndaş deməli didərgin düşmüş öz doğma yurdlarının vətəndaşın Ermənistan hökumətinə qarşı təzminat istəmək, kompensasiya istəmək, bununla bağlı iddia qaldıran hüququ var. Biz əlimizdən gələni bunun üçün vətəndaşlarımıza hüquqi yardımı göstərəcəyik. Burada ayrı bir parantez herhalde Hocalı'yı aşmamız gerekiyor. Biz burada yaklaşık bir aydır görev yapıyoruz. Hocalı'dan göçmek zorunda kalan, ailesinde şehitler olan ailelerle de temas ettik. Hepsi bir yandan oraya özlem çekiyorlar ama bir yandan da o suçluların, o soykırımın cezasını bulmasını istiyorlar. Bununla ilgili hangi adımlar var? Hocalı soykırımını gerçekleştirenler ne zaman hak ettikleri cezayı alacaklar? Yani ümit edelim ki bu da olacaktı, bu da baş verecekti. Yaxın vaxtlarda hesab edirəm ki, biz bu müharibəni yekunlaşdırandan sonra, başa çatandan sonra o sahədə də biz əlimizdən gələni edəcəyik, o sahədə də biz addımlarımızı atacağıq. Doğrudan da Xocalı Azərbaycan tarixində ən yaralı, bizim yaralı yerlərimizdən biridir. Xocalı və Ermənistan rəhbərliyinin Ermənistanın Azərbaycana qarşı törətdiyi ən ağır dəhşətli cinayət faciələrdən biridir. Və Xocalı hüquqi tərəfindən başqa Xocalı qurbanları həmişə Azərbaycan xalqının qəlbində yaşayacaqdır. Sayın Başsavcı, çox təşəkkür ederiz bizə vaxt ayırdığınız üçün bunca yoğunluğun arasında. Azərbaycan Başsavcısı uluslararası hukukta və ulusal bazda tabii ki hangi adımlar atılacaq? Sayın Kamran Aliyev bütün bu sorularımızı yanıtladı. Özel röportajlarla hem sahadaki hem uluslararası hukuk alanındaki hem de diplomasi masasındaki elbette tüm gelişmeleri Azerbaycan'dan, Bakü'den, Gence'den, Terter'den ve Berde'den tüm Azerbaycan'dan aktarmaya devam edeceğiz. Hoşça kalın şimdilik.